faizimiz. Qonşu da təsdiq edir ki, hər gün gəlir belə iynə vurur. Hətta təcili yardım da çox zaman gəlib çatmır. Ona görə də siz tez satırsınız, eləmi? O gələnə qədər. 2 dənə skor var, video səmişəm. 2 dənə skor telefonla oynayır, çağırıq gəlir. Deyil, ondan sonra tutuldu. Deyil, tutulmurdu, yoxsa heç. Vətən müharibəsinin iştirakçısı olan İsmailov Nicat Vidadioğlu kanalımız vasitəsilə ölkə prezidentinə və adiyyatı qurumlara müraciət ünvanlayıb. O müraciətində bildirir ki, müharibə başlayarkən torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən döyüşlərə könüllü qatılıb. Füzuli istiqamətində gedən döyüşlərdə ağır yaralanıb. Bundan sonra hərbi hospitala gətirilib. Hərbi hospitalda da müayinə və müalicəsi düzgün aparılmaması səbəbindən sağlamlığına qovuşa bilməyib. Hətta bu azmış kimi hərbi hospitaldan verilən sənəddə də Nicata sağlam diaqnozu qoyulub. Ancaq ailəsi bildirir ki, Nicatın vəziyyəti heç də sağlam deyil. Bundan sonra vəziyyəti hər gün daha da geriyə getməyə başlayıb. Bir ildir ki, döymədikləri qapı, getmədikləri dövlət orqanı qalmayıb. Ailəsi bildirir ki, hətta Yaşad fonduna da müraciət ediblər. Yaşad fondundan bildirilib ki, hərbi hospitaldan alınmış sənəddə sağlamlıq diaqnozu qoyulduğu üçün ona heç bir köməklik edə bilməyəcəklər. Ailəsi deyir, Nicatın vəziyyəti hal-hazırda bu vəziyyətdədir. Heç də sağlamlığına qovuşa bilməyib. Çəkiliş zamanı da Nicatın hansı vəziyyətdə olduğunu öz gözlərimizlə gördük. Gəlin, digərini ailənin öz dilindən işidək. Özüm 1995 təvəllüdlüyəm. Baş şəhərində yaşayıram. Hansı ərazi binəqədi rayonundadır. Xud orada yaşayıram. Füzuli, Xocavən, Şuşan daşaltısı, Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Yaralanmam Füzuli dolu. 24 oktyabr səhər saatlarında yaralanmışam. Dekabrın 9-u prezidentimizin, cənab prezidentimizin sərəncamı ilə həm atamın birinci qrup 50 olmağı ilə, həm də ki, özüm yaralanmaq səbəbimdən təxris olunmuşam. Təxris olduqdan sonra mən vayankamata müraciət eləmişəm. Vayankamatdan göndəriş almışam ki, mən papayanda müalicə alım. Papayana göndəriş aldım müalicə almaq üçün. Papayana məni hər yerə yararlı yazdı. Papayana mən də özüm özəllərə müraciət elədim. Sağ olsunlar qazi kimi. Bütün özəldəki həkimlərimiz məni təmənnasız. Hamısı müalicə elədi, müayinə elədilər. Məni orada müayinə elədikdə mənim xəstəliklərim üzə çıxdı. Amma harda yaralanmışdınız? Füzuli istiqamətində. Füzuli istiqamətində, mən Meşəli istiqamətində çən altı qol nahiyəmdən qəlpə yarası, bir də kontuziya, travma. Vanla məni 3 dəfə çırpıb yerə. Ondan sonra, yəni, papalində məni yararlı yazdılar. Ondan sonra mən orada sudurqalar, indiki vəziyyətim hal-hazırda sudurqal vəziyyətindəyim. 2 dəfə sudurqa keçirdirəm. Bir şey, demək olar ki, yəni, burada xəstəxanalar, hal-hazırda da 2 saylı xəstəxana, psixi xəstəxanada 21 gün müayinə alındım. Yəni də heç bir xeyir yoxdur mənə. Yəni də skorlar gəlir, yenə səhhətim pisdir. Sudurqalar keçirirəm. Biraz yaxşı övladım var, övladımın yanında. Yəni, övladımın heç səsini də götürə bilmirəm. Səs məni çox narahat eləyir. Mənim cənab prezidentdən xahişim odur ki, mənim bu işimə baxılsın. Mənim bu işim, mənim xəstəliyimə çarə tapılsın. Yəni, çünki mən əvvəllə işləmişəm. Ailəmlə məşğul olmuşam. Amma indi o səhhətim əl vermir. Ailəmə baxa bilmirəm. Sizə də yararlı yazıblar, eləmi? Mənə də yararlı yazılıb. Bəs sual vermədinizmi ki, mənim bu problemlərim var, niyə yararlı yazırsınız? Mənə özəldən aldığım kağızları papayındakı həkimlərə göstərirəm. Psixiatriya həkiminə göstərdim. Psixiatriya həkimi mənə diqqət edir ki, müalicə edirlərsə gedin müalicə elətdir. Davam etdir müalicə. Bu müalicəvi də davam elətdir. Bizdən nə istəyirsiniz başqa?
Falan. Ümumiyyətlə nə təklif elədilər sizə? Bəyaxud bir şeylər deyirdiniz. Mənə təklif 50 dərəcəmə görə pul təklif olmuşdu. Nə qədər istəyirdin? 3500 manat. Pul təklif olmuşdu. Yəni kim təklif elədi? Onu əl altınla da belə deyək. Yəni özümüzü mən üzbəz danışmamışam onlarla. Yəni qeyri bir əllə. Yəni mən də ona görə əllikdən də imtina etdim ki, mən 50-yə görüb dövlətə, vətənə xidmət eləmişəm. Mənim atam çünki Qarabağ veteranıdır. Mənim atam da döyüşüb, vuruşub. Mən də öz vətənimə görə, torpağıma görə vuruşmalıydım. Çünki bu dövlətimdə, bu vətənimin mən çörəyini yeyirəm. Vətənimdə yaşayıram, torpağımda yaşayıram. Siz nə deyə bilərsiniz? Bax, həyat yoldaşısınız. Biz evi bayaq yoldaşım papayla tək gedirdi. Mən deyim ki, qov tək getməsinə vəziyyəti yaxşı deyil. Özümlə yanına düşdüm, getdim. Dedim, bəs yoldaşıma bir köməkli olsun. Biz sizdən ev maşını istəmirik. Azad müəllim idi o vaxtı. Biz keçən il gedəndə, dekabrın el axırları idi biz gedəndə. Dedim, Azad müəllim, biz sizdən heç bir şey istəmirik. Yəni, bizim odur ki, yoldaşıma köməkli eləsiniz. Yoldaşım orada Sudurqa keçirdi. Sudurqadan heç bir insan yaxın durmadı. Mən çəkiliş eləndən sonra iki dənə tibb bacısı gəldi, köməkli elədi. Bunu su uzat tökdülər üstünə, özünə gətirdilər. Biz təzədən gəldik poliklinikaya. Poliklinikada yoldaşımı yenə incitdilər. Ora get, bura get, o sənədi gətir. Onu bu da əsəbləşdi, qanı tüz alıb, travma alıb. İmtina elədi. Mən qızımı götürdüm keçən martın 30-u günü. İcra hakimiyyətinə yaxınlaşdım ki, bəs... Bir nəqədi icra hakimiyyətinə. Mən də qapıda dedim, mən qazi yoldaşıyam, bəs burada görüşmək istəyirəm. Mənim iki dənə oğlan idi, otağı saldılar, dedi, otağa gedin, iki oğlan oturmuşdu. Dedi, bəs yaşadan müraciət zat, dedim, bəli, eləmişəm. Dedi, ola bilməz ki, yaşa kömək eləməsin. Dedim, buyurub yığıb soruşa bilərsiniz. Yığdı, soruşdu. Dedi ki, hə, sizin epi kriziniz yoxdur, biz də sizə kömək eləyəmək. Dedim, heç olmasa ərzaq produkt kömək eləyin. Çünki mən imkanım çatmır. Mənə o, bu şəxslər bizə kömək eləyir. Dərmanıdır, iynəsidir, yəni hər bir şeyə. Yəni, bütün qonşular, yəni, xud orada kimlə gəlib soruşlar, bu insan canavar kimi uluyur. Mənim uşağım travma alır. Yəni, biz cənab prezidentimizdən xahiş edirik. Bizim səsimizi çatdırsın da prezidentimizə. Mənim yoldaşıma köməkli olunsun. Mənim körpə uşağım kimisə əlində nəsə göründə onu ağlayır, istəyir. Bu uşaqdır, bu yox sözünü bilmir. Biz az qala bilərik, amma o az qala bilməz. Xahiş edən bizim prezidentimiz. Biz sizə məktub da yazmışıq. Mehriban xanıma məktub göndərmişik. Disk formasına yoldaşımın vəziyyətini atmışıq. İlham Əliyevin prezidentimizin şəxsi kabinetinə də yazmışam, müraciət eləmişik. Heydəliyev fonduna yazıram nömrəsinə, videolar atıram, bizə cavab gəlmir. Deyirəm, heç olmasa bizə ərzaq köməkləyin, yenə də bizə cavab gəlmir. Yazmışam yoldaşımın, icra hakimində hətta imal vəsitəsində yazmışam. Deyirlər, imal vəsitəsində baxırlar. Yenə yazdım, yoldaşımın videosunu atdım, bizə heç bir köməklik yoxdur. Eləyən adi şəxslərdir. Xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan bizə köməklik olunsun. Yoldaşımın ən əsas müalicəsidir. Ondan sonra da əlinə bir əlillik alırsın ki, buna işləmək olmaz. Biz özümüz özümüzü dolandıra bilərik. Heç kəsə gedib möhtac olmayaq ki, bizə köməklik eləyin. Prezidentimizə budur ki, bizim səsimiz çatsın, cənab prezidentimiz bizə köməklik eləsin. Bax, bizim bu problemlərdən bağlı Yaşat fonduna müraciət elədinizmi? Bəli, bax, Yaşat fonduna keçən də dedik müalicəsindən bağlı. Bir də bizim bancımız var, Bankopakya. Bankopakya yoldaşım müharibədə onu da yığır, Nicat bəy. Deyirəm, Nicat bəy müharibədədir. Nə qədər bank borcu? 3000-dən çoxdur yoldaşım atasına görə, müalicəsinə görə. Hər il elə bir ki, 3 ildən bir müalicəsi dəyişməlidir. Dedik, bəs, dedim, müharibədir, gedin tapın. Mənə də deyərsiniz ki, ailəsinə zəhv vursun. Heç mənim yoldaşımdan xəbərim yoxdur. Təzəyətsə yenə yığdılar. Xanım, siz nə təklif edirsiniz? Biz sizin borcunuzu neyiniyək, nə qədər ödəyə bilərsiniz? Dedim, ümumiyyətlə, biz o borcu ödəyə bilmirik. İmkanımız çatmır. Yəni, deyir, nə qədər gücünüz çatır, yəni bağlayın da bancı. Xeyr, evimizə işləyənimiz yoxdur. Yəni yoldaşım işdə, sıra firmasında işlədi, işləyə bilmədi, çıxdı. Millada işlədi, Surqa keçidinə görə çıxdı. Biz bir il ərzində susmuşuq. Heç kəsə müraciət eləməmişik. Yəni o bu şəxslər köməklik eləyib. İşlədi, işləyərəm, özüm-özümə köməklik. Mən millada işləyib, sırabda işləyib, gəlib maraqlana da bilərsiniz. Hamısına Sudurqadan çıxıbdı. Xəstəxanada müalicə alınır, şahıza aparır, deyir, hə, eb yox, qazisən, sən işə götürək, bəlkə olar.
Yine sırap işe götürdü. O mağazin siqnaza səsi buna təsir edir. Mağazin özündə bu nə günə düşdü. Evə skor ilə az qala gətirdilər. Təzdən taksi tutub göndəriblər. Yaşada yığdım o gün yenə. Əlimizdə bizim reseptimiz vardı. 67 manat 10 qəpik tutur. Dedim xanım köməklə edə bilərsiz. Dedi xeyr xanım sizin çağızınız yox. Dedim bəs bu millət büdcə pul ötürür. 50 alsaq özümüz də biraz köməklə edə bilərik. Bəs bu yerdə qalmış qazilərə kim baxacaq? Bu pul dövlətin puludur. Millət buna xərcləyir. Bunu elə biləriz ki yerdə qalmış qazilər var. 50 almayan qazilər var. Bəs bunlar nə etməlidir? Onda ölməlidir bu bir ərzində. Bu qazilərə kim köməklə edəməlidir? Yaşad fonduna yəni müraciət modur ki heç olmasa bu yerdə qalmış qazilər, 50 ala bilməyən qazilər, travma keçirən hamısı vətən uğrunda döyüşüb. Ali baş komandamız əmr verib, hamısı gediblər. Heç kəs qaçmayıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.